Və ilk sualımız belədir ki, Türkiyənin baş naziri Binəli Yıldırım bildirib ki, şiəliyin yayılmağı region üçün böyük təhlükədir. Yəni bu məsələyə münasibətiniz necədir? Hər bir ölkənin, yəni idarəçiləri, hər bir ölkənin idarə edən güc strukturları, yəni ölkə rəhbərləri və nazirlər ölkənin həm beynəlxalq aləmində, həm də ki ölkə daxilində olan, yəni beynəlxalq aləmində olan siyasəti bilirlər. Yəni o barədə məlumatlıdırlar. Onlar yəqin ki bu sözü elə belə boş yerə deməzlər. Yəqin nəsə təhlükəli fikirli insanlar, hər hansısa bir məzhəbin tərkibində olan radikal meyllər var ki, yəni Binəli Yıldırım bəy də bu sözü ifadə eləmişdir. Bu baxımdan belə deyək, yəni o sənin ərazilərin haqsız yerə əlindən alınırsa, sən də məcbursan ki, yəni öz torpaqlarını geri qaytarasın. Belə vəziyyətdə İslamda icazə verilir, döyüşə bilərsən, torpaqlarını geri alması üçün, yəni hətta şəhid ola bilərsən və bunun İslamda böyük mövqeyi var, dərəcəsi var. Quran-ı Kərimdə nə qədər ayələr var, şəhidliyin zirvəsi haqqında, Peyğəmbərimizin hədisləri var. Hətta Peyğəmbərimiz özü də yəni özünü müdafiə etmək üçün cihad edir. Ancaq səndə başqa maraq olmamalı ki, sən gedib başqa bir yerləri tutasan, ya orada cihad edəsən və cihad adı ilə insanları öldürəsən. Yəni, o insanlar ki, onlar Allaha inanırlar, yəni iman əsaslarına inanırlar. Və bugün o İraqda və yaxud da Suriyada və yaxud hər hansısa bir yerdə döyüşən və özünə müsəlman deyən həmin şəxslərdə iman azlığı olur. İman azlığı olmasa, çünki bilirik ki, Peyğəmbərimiz də buyurub ki, bir insanı öldürmək, bütün bəşəriyyəti öldürmək deməkdir. Bir insanı həyata qaytarmaq, bütün bəşəriyyəti həyata qaytarmaq deməkdir. Bu baxımdan, yəni dinimiz haqsız yerə adam öldürmək, haqsız yerə torpaq zəbt eləmək bu kimi şeyləri qadağan edir, bu kimi haqsızlıqları qadağan edir. Dinimizi də Peyğəmbərin həyatında da baxıb görürük ki, Peyğəmbərimiz nə zaman müharibə edir? Onda ümumiyyətlə, yəni İslamda və dində, heç bir dində müharibə eləmək, qətl eləmək belə bir anlayış yoxdur. O zaman ki artıq ona, yəni Allah insanları Allaha dəvətinin qarşısını kəsirlər. O zaman ki artıq onun və ona inananları, Allaha inananları başlayırlar öldürməyə. O zaman Allah Taala da peyğəmbərə əmr edir ki, sən də özünü müdafiə etməyə borclusan. Amma yoxsa ki bir qrup insanlar çıxır, yanlış ideologiyaya qoşulurlar, yanlış bir qrupun içərisinə daxil olurlar və onlar haqsız yerə gedib heç bir ölkənin daxili siyasətini bilmədən, orada nə baş verir bilmədən orada yəni iştirak edib, gedib orada belə deyək, müharibəyə girişirlər. Həm öz həyatlarını məhv edirlər, həm ailələrini məhv edirlər, uşaqları yetim qoyurlar. Həm gedib başqa müsəlmanları öldürürlər və bununla böyük günah qazanmış olurlar. Dinimiz, yəni bu kimi cihad anlayışını qadağan edir. Yəni bu kimi cihad anlayışı yoxdur dinimizdə. Özünü müdafiə xarakterli cihad anlayışı var. Əgər sən haqsız yerə gəlib torpaqlarını zəbt edirlərsə, sən məcbursan ki, torpağını müdafiə edib hazır olmalısan. Yəni, hətta canından da keçməlisən ki, hansısa bir düşmən qüvvə, hansısa bir yanlış ideologiyaya olan sahib insan, hansısa bir ölkə sənin daxili işinə qarışmasın, sənin torpaqlarını zəbt edə bilməsin və yaxud da bura təzyiq edib, belə deyək, siyasi hakimiyyəti gəlmək üçün siyasəti belə, necə onu izləyəyimiz, yəni təzyiq göstərirlər də, belə deyək, bəzi dövlətlər var ki, onlar hakimiyyəti belə deyək, hakimiyyətlərini gücləndirmək üçün, öz ölkələrinin ərazisini böyütmək üçün təzyiq edirlər. Və orada müəyyən qrup yaradırlar və o hər hansısa bir ölkə içərisində ölkə rəhbərinə qarşı insanları qaldırırlar. Elə bir fikir aşılayırlar ki, insanlar ölkə rəhbərinə qarşısın, amma dinimiz bunu tamamilə qadağan edir. Çünki Allah Taala Quran-ı Kərimdə buyurur ki, Allaha və Rəsuluna itaat edəndən sonra valideynlərinizə bir də yaşadığınız ölkənin rəhbərinə itaat etməlisiniz və ona hörmət göstərməlisiniz. Və ilk dəfə bu yanlış ideologiya, yəni ölkə rəhbərinə qarşı çıxmaq ideologiyası ilk dəfə elə Peyğəmbərimizin vaxtında yaranmışdı. Çünki Allah Rəsulu bir dəfə mal bölgüsü aparır və mal bölgüsü zamanı Yahudi əsilli olan bir səhabə deyək, yəni səhabə də demək üçün, çünki səhabə inanan insana deyir. Yahudi əsilli bir şəxs qalxıb deyir ki, sən ədalətli mal bölmürsən. Beləliklə, orada yanlış bir fikir yaradır və həmin fikrin nəticəsində İslamda xavaricilik, yəni təkfircilik ideologiyası yaranmağa başlayır. Sonra həmin ideologiyanın ardıcıları getdikcə, sonraki Peyğəmbərdən sonraki xəlifələrin dövründə və Əbu Bəkirin, Osmanın, Ömərin dövründə o fikir yaranır. Və
Və o fikir yaranandan sonra, hətta Peyğəmbərdən sonra işte xalifə, Əbu Bəkirdən sonra Ömər və Həzrət Əmni də həmin o yanlış fikirdə olan, o yanlış ideologiyada, xavaris fikirdə olan insan öldürmüşdür o iki şəxsiyyəti. Və ona görə də, yəni, xalifələr onlarla həmişə, o fikirdə olanlarla həmişə mübarizə aparmış, müharibə aparmış və Həzrət Əli özü onları öldürmüşdür ki, o fikir İslamda olmayan bir fikirdir və yəni özlərindən yaranan, öz yanlış istəklərindən yaranan bir fikir olduğuna görə Həzrət Əli də onlarla müharibə aparmışdır və bu gündə sonrakı İslam yayılandan sonra da bu fikirlər hələ də qalıb, yəni bu yanlış fikirlər qalıb, o fikirlərin nəticəsində bugün İslam aləmində bu yanlış hadisələr baş verir. Görürsünüz, yəni müsəlman müsəlmanla müharibə aparır. Bu nə dərəcədə düzgündür? Hansı Quran ayəsində yazılıb, hansı hədisdə yazılıb ki, sən müsəlmanı gedib öldürməlisən? Eyni inanca sahib olan insanlar bir-birlərini öldürürlər. Yəni bu ağıl sahibi insanlar başa düşürlər, anlayırlar ki, bu yanlış bir ideologiyadır. Yəni nə Quranda bunun açıqlaması var, nə hədislərdə var. O mənada açıqlaması yoxdur ki, yəni bu bəyənilməyən, ümumiyyətlə yəni belə bir fikir yoxdur. Bu terrorizmdir, yəni radikalizmdir. Nə ad verək buna, yəni bu yanlış bir ideologiyadır və bu ideologiyanın da qarşısı ancaq belə deyək, dini düzgün təbliğ etməklə, dini marifçiliyi artırmaqla, xüsusilə bizim ölkəmizdə də orta məktəblərdə, ali məktəblərdə dini tədrisin aparılması ilə, yəni insanlara dinin doğru tərəfini aşılamaqla bu radikallarla mübarizə aparmaq olar.